Ələt Astara magistralının Salyan rayonu ərazisindən keçən hissəsində Kür çayı üzərindəki körpü əsaslı təmir olunur. Təmir işləri bu ilin sonunda yekunlaşdırılacaq. Kür çayı üzərindəki dövlət əhəmiyyətli bu körpü 25 il bundan əvvəl istifadəyə verilib. Bu ilin iyunun 1-dən etibarən isə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin nəzarəti altında Kür çayı üzərindəki körpüdə əsaslı təmir işlərinə başlanılıb. Körpü təmirə dayandığından nəqliyyat vasitələri üçün alternativ yollar da ayrılıb. Ələt Astara yolun 54-cü kilometrində inşa olunmuş Kür körpüsündən hərəkət edəcəklər bu körpü istifadəyə verilənə qədər. Digər Babacan yolundan da yeni bir körpümüz də var, bir keçən il istifadəyə verilibdi. Oradan da yəni istifadə oluna biləcəkdir. Nəqliyyatın hərəkətinə maneçilik olmayacaq, körpünün dayanması ilə əlaqədar olar. Uzunluğu 316 metr, piyada keçidləri ilə birlikdə eni 12 metr olan Kür çayı üzərindəki körpü 6 aşırımlıdır. Əsaslı təmir işləri aparmaq üçün əraziyə lazımi qədər texnika və canlı işçi qüvvəsi cəlb edilib. Bir tərəfdən körpünün üzərindəki köhnə asfalt qatı texnikalar vasitəsilə çıxarılır. Digər tərəfdən isə alt hissəsində dayaqların hazırlanması üçün qaynaq işləri aparılır. Hazırda bir neçə yerdə dayaqlar quraşdırılıb. Həmin dayaqlar tam quraşdırılıb başa çatdıqdan sonra qaldırıcı qurğular vasitəsilə körpünün tirləri qaldırılacaq və gücləndirmə işləri aparılacaq. Bundan başqa körpüdə gərginliyi təmin etmək üçün troslar da quraşdırılacaq. Gərginləşmiş troslardan istifadə olunacaq, körpünün əyilmiş hissələri tikinti səviyyəsinə qaldırılacaqdır. Yəni, bugünkü nəqliyyatımızda istifadə olunan ağır yükləri qəbul edəcək hala salınacaq körpü. Körpünün üst qatına yeni asfalt örtüyü vurulacaq, ətraf əraziləri isə abadlaşdırılacaq. Körpünün əsaslı təmir edilərək 2018-ci ilin dekabr ayında istifadəyə verilməsi planlaşdırılır. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.